Bir şimşek parladı göyün üzündə. Bir ateş torpağa vurdu özünü. Bir xeyir yeridi şərin üstünə. Bir ışıq zülmətin örtdü gözünü. Bir vətən aşıqı gəldi dünyaya. Bir xəbər yetişdi ulduza, aya. Bir oğul verildi haqdan anaya. Bir igid çevirdi haqqa üzünü. Bir qılınc sıyrıldı çıxdı qınından. Bir polad bərkidi alov canından. Bir badə tutuldu düşmən qanından. Bir igid tarixə dedi sözünü. Bir yerdən parlayan o bir qığılcım milyon ocaqlara köz sala bildi. Bu vətən naminə atılan addım milyonlar önündə iz sala bildi. Bir tutdu hər yerdə sözdə əməli. Bu ana yurdumun qəhrəman oğlu sevdi anası tək hər qarışını. Dolandı yurdumun boynuna qolu. Demədi bahardı, demədi qışdı. Dağların önündə keşikçi durdu. Gecəli gündüzlü yüyürdü, qaçdı. Vurdu qılıncını, vurdu, hey vurdu. Vətəni düşündü, harda yaşadı. Xoş günün dadını görmədi ibad. Hər zaman çətində, darda yaşadı. Özünə rahatlıq vermədi ibad. Qorxusu beşikdə boğulan bu at, dünyaya qurd kimi doğulan bu at, vətəni naminə yaşayan ibad, hər gün bu misiyanı daşıyan ibad heç zaman güdmədi rahatlığını. Düşünüb vətənin azadlığını, ömrünü dağlarda yordu yaşadı. Gündə bir düşməni vurdu yaşadı. Bir qələbə yazdı hər gedişinə. Tüpürdü vurduğu düşmən leşinə. Əzrail gəzəndə bu illər onu, Allahı qorudu hər yerdə onu. Ölümü alladıb güldü üzünə. Güvəndi silaha, bir də özünə. Neçə düşməninə baş daşı qoydu. Neçə ovuculara göz yaşı qoydu. Xocalı qanına qan olsun dedi. Hər körpə canına can olsun dedi. Amma öldürmədi o bir körpəni. Dedi, bunu ancaq edər erməni. Mərdliyi əlinə bayraq tutaraq döyüşçü qanını axıtdı ancaq. Qoşuldu xalqının hər kədərinə. Döndü hər bir kəsin güvənc yerinə. Hər şəhid qanını bayraq eylədi. Yatanda yerini torpaq eylədi. Vurdu dayanmadan, vur deyiləndə. Amma dayanmadı, dur deyiləndə.